Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər, sizləri salamlayıram. Sizlərə Xırdalan şəhərində tam mərkəzdə KFC və McDonald's restoranlarının tam yaxınlığında Xırdalan Mall Ticarət Mərkəzinin 2 və 9 saylı məktəblərin tam piyada məsafəsində sizlərə tam təmirli, yeni tikili bir binanın orta mərtəbəsindən iki otağa düzəlmə, belə bir gözəl, komfortlu, yeni dəbə uyğun remont olunmuş, təmir olunmuş mənzil təklif təqdim edirəm. Hal-hazırda çəkilişimizi evimizin qonaq otaq hissəsindən aparıram. Evimizin çox gözəl bölgüləri var. İki otağa düzəlmə olmasına baxmayaraq bütün otaqlar hamısı ayrı-ayrıdır. Dəhliz hissəmiz buradadır və qarşı tərəfdə yerləşdiyimiz mətbəx hissəmiz, belə bir vitraj keçidimiz var, şüşə ilə yığılma. Mətbəx mebelimiz tavana qədər yığılıb hazır vəziyyətdədir. Döşəmə hissəsi kirmoqranitdir və isti döşəmədir. Mənzilə dair bütün kommunallar mövcuddur. Qaz su işıqdan fasiləsizdir. Giriş hissəmizdir. Girişdə də gördüyünüz kimi isti poldur. Və yataq otağını təqdim edeyim. Yataq otağından da eyvanımıza giriş çıxış mövcuddur. Evin sahəsi 46 kvadrat metrdir. Burada da yerləşir sanuzel. Ümumilikdə tavan hissəsi asma tavandır. Duş kabinet kimi bütün hamısı quraşdırılıb, tam təchizatlıdır. Start qiymət 109 min manat. Real alıcıya endirim olunacaq. İstədiyiniz qədər əlimizdə hər qiymətə uyğun kupçalı evlərimiz var, dəyərli izləyicilər. Binamızın iki geniş müasir sürətli lift mövcuddur. Alıb da rahat 450 manat kirayə verə bilərsiniz. İnvestisiya yatırmaq üçün əla bir seçim, bir variantdır. Əlaqə nömrəsi 077 717 91 90 və 077 717 91 99 nömrəsinə əlaqə saxlaya bilərsiniz. Geniş informasiya əldə edə bilərsiniz. Bu günə bu qədər. Sağ olun, salamat qalın.